Bələdiyyələrin fəaliyyətinin təbliği İctimai Birliyinin sədri Vüqar Cəfərovla görüşdə Zaqatala Bələdiyyəsinin sədri Nurəli Əhmədov bildirib ki, Zaqatala Bələdiyyəsi seçicilərinin etimadını doğrultmaq üçün var qüvvəsi ilə çalışır. Bələdiyyə sədri deyib ki, Zaqatala şəhərində ətraf mühitin mühafizəsi üçün bələdiyyə tərəfindən maraq doğuran layihələr icra edilməkdədir. Ancaq maliyyə imkanları kifayət etmədiyindən bu sahədə bir qədər problemlərimiz olur. Hazırda ərazidə olan əmlak və torpaq vergisinin yığımında, o cümlədən mehmanxana rüsumlarının yığımında hər hansı bir problemlə üzləşmirik. Ciddi fikir mübadiləsi aparılan görüşdə Muxax Bələdiyyəsinin sədri Elvin Yusifov və Muxax Bələdiyyəsinin şöbə müdiri Salam Əliyev də iştirak edib. Qeyri-hükumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə həyata keçirilən ətraf mühitin qorunması istiqamətində bələdiyyələrin fəaliyyətinin artırılması layihəsi çərçivəsində Zaqatala bələdiyyə sədrlərinin iştirakı ilə keçirilən görüşdən əvvəl bir sıra bələdiyyələrdə fərdi şəkildə görüşlərin keçirildiyini qeyd edən birlik sədri qeyd edib ki, Zaqatala rayonunda formalaşan 23 bələdiyyənin hər birinin sosial medianın verdiyi imkandan yararlanması ürəkaçan məqamdır. Və onlar hər bir addımlarını, ha belə həyata keçirdikləri layihələri ictimailəşdirməkdə maraqlıdırlar. Görülən işlərin ictimailəşdirilməsi, aparılan fəaliyyətlərin təbliğ olunması, seçicilərə daim hesabat verilməsi, bələdiyyələrin seçicilərin qarşısındakı nüfuzuna da müsbət təsir göstərməkdədir. Zaqatala bələdiyyələrinin büdcə gəlirlərinin qonşu bələdiyyələrdən fərqlənməsi bir daha göstərir ki, rayonda bələdiyyə icra münasibətləri düzgün istiqamətdə qurulub. Lakin bu münasibətlər sivil şəkildə qurulsa da, bələdiyyələrin əmlakla bağlı ciddi problemlərinin olması məyus edici faktor. Görüş iştirakçıları bələdiyyələrin torpaqla bağlı sənədləşmə prosesinin hədsiz dərəcədə bürokratik əngəllərlə üzləşməsini, bugünədək rayon bələdiyyələrinə xəritələrin verilməməsini, ha belə mülkiyyətə torpaq və əmlakın verilməməsindən narazılıqlarını ifadə etməklə, onun həll edilməsi üçün daha ciddi addımların atılmasının zəruri olduğunu deyiblər. Bələdiyyənin inzibati binasında keçirilən görüşdə bələdiyyə sədri Nurəli Əhmədov bələdiyyənin fəaliyyətindən, eləcə də bələdiyyənin əldə etdiyi nailiyyətlərdən danışıb. Görüşdə iki tərəfli əməkdaşlıq əlaqələrinin genişləndirilməsi, həyata keçirilən layihələrin ictimailəşdirilməsinə dəstək göstərilməsi qərarı alınıb.